Real TV Cəbrayıldadır. Qeyd edim ki, Türkiyənin kənd təsərrüfatı və meşə naziri Azərbaycanda səfərdədir və o bugün Azərbaycanlı həmkarları kənd təsərrüfatı naziri İnam Kərimov və ekologiya və təbii sərvətlər naziri Muxtar Babayevlə birlikdə Azərbaycanın erməni işğalından azad edilmiş ərazilərinə səfər edib. Əvvəlcə qonaq və Azərbaycanlı nazirlər Füzulidə Şəhidlər abidəsini ziyarət etdilər. Bunun ardınca Füzuli şəhərinə səfər etdilər və ermənilər tərəfindən darmadağın edilmiş Füzuli şəhərinə baxdılar, oradakı dağıntılarla tanış oldular. Bir qədər sonra isə Cəbrayıl rayonunda artıq işğaldan azad olunmuş ərazidə yeni əkin sahəsinə baxış olacaq və nazirlər bir qədər sonra bura gələcəklər. Burada nə əkildiyi və hansı işlərin görüləcəyi barədə məlumatı bizə Kənd Təsərrüfatı Nazirliyinin mətbuat xidmətinin rəhbəri Vüqar Hüseynov verəcək. Vüqar müəllim, bu əraziyə gələcək bir qədər sonra nazirlər, burada hansı işlər görülməlidir və nə planlaşdırılır? Demək, təşəkkür edirəm. Bildiyiniz kimi biz hazırda Cəbrayıl rayonunun Sultanlı kəndinin ərazisindəyik və gördüyünüz sahə 27 hektar sahədə artıq şum işləri başa çatıb, mala işləri başa çatıb və bir qədər sonra Cənab Nazir İnam Kərimovun və Türkiyədən gəlmiş bizim hörmətli qonağımız Bəkir Pakdəmirlinin iştirakı ilə, o cümlədən Muxtar müəllimin, Cənab Nazir Muxtar müəllimin iştirakı ilə burada səpin işi həyata keçiriləcək. Burada adi kodurğa adlanan yem bitkisi vardı ki, bu Türkiyədə çox məşhur bitkidir, heyvanlarıqda çox geniş istifadə olunur. Həmin bitkini xüsusi olaraq suvarılmayan sahələrdə əkilir. Çünki suvarılmayan sahələrdə həmin bitkinin çox yüksək məhsullarlığı vardı. Çox geniş şaxəli kök sistemi vardı və bu cür torpaqlara çox uyğundur və bu uyğunluğa görə burada həmin bitkinin səpin prosesi aparılacaq 27 hektar sahədə və bununla da artıq belə deyək, yazdıq əkinləri bir hissəsi olaraq artıq işğaldan azad edilmiş ərazilərdə artıq səpin işlərinə start verilmiş sayılmaq olar. Minnətdaram Vüqar müəllim. Xatırladım ki, Türkiyənin Kənd Təsərrüfatı və Meşə Naziri Bəkir Pakdəmirli Azərbaycanda səfərdədir və Azərbaycan işğaldan azad olunmuş ərazilərinə indi hazırda səfər edir. Bu, xarici ölkələrin nazirlər səviyyəsində Azərbaycanın işğaldan azad edilmiş ərazilərinə ilk səfəridir və bunu qardaş Türkiyənin Kənd Təsərrüfatı və Meşə Naziri edib. Buradan sonra Zəngilana da səfər gözlənilir və biz səfərin gedişi ilə bağlı sizə ətraflı məlumat verəcəyik. Realı izləməkdə davam edin.